Salam Vüsalə, hər vaxtınız xeyir olsun. Bəli Vüsalə, Şahbaz Quliyevdən Tərtər rayonunda yaşayan yaxınlarına məktub gəlib. Məktubda həmvətənimiz vəziyyətinin yaxşı olduğunu bildirib və bütün yaxınlarına, onu sevənlərə salamlarını göndərib. Amma düşünürük ki, Şahbaz Quliyevin, eləcə də Dilqəm Əsgərovun fiziki baxımdan durumu yaxşı olsa da, mənəvi baxımdan doğrudan da onlar üçün bu durum çox çətinlik verir. Çünki doğulub boya başa çatdığın, bütün uşaqlıq xatirələrinin yaşadığı və hər qarışına canın kimi sevdiyin torpaqdan səni didərgin salsınlar. Uzun illər boyu məcburi köçkün həyatı yaşa, elə o xatirələri də yaşaya-yaşaya və bir müddət sonra, bax o doğulduğun ata-baba yuvaları, el obanı ziyarət etmək qərarı verəsən, ora gedəsən, bədnam qonşularımız səni tutub sənə cinayətkar damğası vursunlar. Bu durumu bəs dünyanın həqiqət güzgüsünün göstərdiyi ədalət mənzərəsi, bu durumu dünyanın ədalət tərəzisinin gəldiyi nəticə. Bax, bu ədalətsizliyə Dünya Birliyi, bütün beynəlxalq təşkilatlar hələ də susurlar. Düşünürəm ki, tezliklə onlar da öz azadlıqlarına qovuşacaqlar. Çox danışmaq istəmirəm, bu barədə ətraflı məlumatımızı buraxılışımızın ilk xəbərindən əldə edəcəksiniz. Dövlətimiz kifayət qədər uğurlu siyasət aparır. Biz də ümid eləyirik ki, tezliklə girovluqdan qurtarılacaq həmvətənlərimiz. Buyurun, söz sizindir. İlk xəbərimiz elə bir qədər öncə haqqında bəhs etdiyimiz xəbərlə bağlıdır. Belə ki, ermənilərin girovluqda olan Dilqəm Əsgərov və Şahbaz Quliyevdən xəbər var. Dilqəm Əsgərov dünən 57 yaşına qədəm qoyub. Bu arada Beynəlxalq Qırmızı Xaç Komitəsinin nümayəndələri onların vəziyyəti ilə maraqlanıb, Şahbaz Quliyev yaxınlarına məktub da göndərib. Sujet izləyək. Girovluğunda olan Şahbaz Quliyev ailəsinə növbəti dəfə məktub göndərib. Beynəlxalq Qırmızı Xaç Komitəsinin əməkdaşları məktubu onun Tərtər rayonu ərazisində yaşayan yaxınlarına çatdırıblar. Girovun bacısı İlhamə Əsgərova deyir ki, o məktubunda durumunun yaxşı olduğunu bildirib, salamlarını çatdırıb. Axıncı dəfə məktubun bu həftənin ikinci günü götürdük. Qabaq gələ kəlmələri yazır, heç bir dəyişiklik yoxdur. Vəziyyətim yaxşıdır, da bir kəlmələr yazar, bir şey yazmır. Beş övlad anası olan Sənəm nənə isə oğlu Şahbazın hələ də Rusiyada olduğunu düşünür. O deyir ki, kənd yerində yaşamaq onun üçün rahat olduğundan övladlarının yanında qalmır. Elə övladlarının da onu burada ziyarət etməsini istəyir. İki dənə qızdır, üç dənə oğlandır. Oğlanın biri Rusiyadadır, ikisi də Sumqayıtdadır. Gəlmişdən, axşam getdi. Onlar da mən sağdan bala çox narahatlar ki, nənə burada tək otama. Ələs yoxdur, neyim, biri qəlbəz olub, söz çıxa bilmirəm. Xatırladaq ki, 2014-cü ilin iyul ayında Rusiya vətəndaşı Dilqəm Əsgərov və Azərbaycan vətəndaşı Şahbaz Quliyev Kəlbəcərdə öz ata-baba yurtlarını ziyarət etmək istəyərkən Ermənistan əsgərləri tərəfindən girov götürdüblər. Digər Azərbaycan vətəndaşı Həsən Həsənov güllələnərək öldürdü. Həsən Həsənovun meyidi düşməndən alınaraq Bakıda dəfn edilib. Qondarma məhkəmə ötən il dekabrın 19-da Dilqəm Əsgərovun ömürlük Şahbaz Quliyevin 22 il müddətinə azadlıqda məhrum edilməsi barədə hökum çıxarıb. Qabil Babayev, Daşqın Abdullayev, Ramin Ələsgərli, Tərtər. Ümid edirik ki, tezliklə dövlətimizin səyi nəticəsində Şahbaz Quliyev və Dilqəm Əsgərovun azad olunması ilə elə onların yaxınlarının da və bütün sevənlərinin də həsrətinə son qoyulacaq. Buraxılışımız isə davam edir. Axsu rayonunun Rəhimli kəndində milli qəhrəman Yusif Əliyevin xatirəsi anılıb. Onun anım mərasiminə rayon ictimaiyyətinin nümayəndələri də qatılıblar. Bildirilib ki, Yusif Əliyev 21 il ömür sürsə də şərəfli həyat yolu keçib. 1991-ci ildə Qarabağda gedən döyüşlərə yollanan milli qəhrəman Goranboyda ilk sınaqdan uğurla çıxıb. Özünün yaratdığı 14 nəfərlik qrupla ermənilərə qarşı vuruşub. Onlarla ölüm-dirim savaşına çıxıb. Gərgin mübarizə şəraitində keçən döyüşdə Yusif Əliyev qəhrəmancasına şəhid olub. Bir övladı qalan Yusif Əliyevə göstərdiyi şücayətə görə ölümündən sonra milli qəhrəman adı verilib. Sonralar onun haqqında Vətənə Bağışlanan Həyat adlı sənədli filmdə çəkilib. Atam Yusif Əliyev Qarabağ döyüşlərində şəhid olarkən, mən 6 aylıq körp olmuşam, yəni atamla bağlı canlı olaraq heç bir xatirələrim yoxdur. Lakin onun əsgər yoldaşlarının, dostlarının, döyüş yoldaşlarının mənimlə mütəmadi olaraq keçirdikləri söhbətlərdən mən anlayıram, başa düşürəm ki, atam vətənpərvər, millətçi, mərd bir insan olub.
Sırada isə təhsil sahəsi ilə bağlı bir xəbərimiz var. Belə ki, bu ilin aprel ayından indiyədək Mingəçevir şəhərində Yevlax, Bərdə və Ağdaş rayonlarında fəaliyyət göstərən 219 orta və 19 məktəbə qədər təhsil müəssisəsinin 40-ında təmir bərpa işləri aparılıb. Təhsil müəssisələrindən 5-i əsaslı, 26-sı cari təmir edilib. 5 məktəbdə abadlıq işləri görülüb, 4 təhsil ocağının payız-qış mövsümünə hazırlıq məqsədi ilə kommunikasiya sistemi və elektrik enerjisi ilə təminatı yaxşılaşdırılıb. 125 məktəb odunla tam təchiz olunub. Bu işlər Təhsil Nazirliyinin 9 aylı ərazi maliyyə hesablaşma mərkəzi tərəfindən həyata keçirilib. Sistemlə bağlı elektrik enerjisinin təminatı tam, yəni payız qış mövsümünə hazırlıqla bağlı sistemi odunla və ya dizellə olan məktəblərin hamısı payız qış mövsümü noyabr 15-dən başlanmasına baxmayaraq sentyabr ayının 15-də kimi məktəblərin hamısı tam təmin olunur. Məktəbimizin üstü də, içi də, döşəməsi də, tavanı da, bəli divarları da, pəncərələri də yararsız vəziyyətdə idi. Məktəbimiz yeni bir məktəb kimi görünür. Elektrik istilik sistemi ilə təchiz olunubdu. Bəli, Allah qoysa bu qış kombi sistemindən istifadə edəcəyik ki, hansı ki biz odun içində çox çətinlik çəkirdik. Kürdəmirdən olan bir xəbəri təqdim edirik. Belə ki, Kürdəmir rayonunda Beynəlxalq Ahıllar Günü ilə bağlı tədbir keçirilib. Tədbir iştirakçıları əvvəlcə uşaqların əl işlərindən ibarət sərgiyə baxıblar. Sonra çıxışlar olub. Bildirilib ki, 1992-ci ildə BMT Baş Məclisində cəmiyyətdə ahıllara diqqət və qayğının artırılması məqsədi ilə qətnamə qəbul olunub. Bu qətnaməyə əsasən 1 oktyabr dünyada Beynəlxalq Ahıllar Günü kimi keçirilməyə başlayıb. Tədbirdə balacaların ifasında mahnılar, şeirlər səsləndirilib. Müxtəlif ədəbi bədii kompozisiyalar nümayiş etdirilib. Ahıllar adından danışanlar onların yadda saldıqlarına görə tədbir iştirakçılarına minnətdarlıqlarını bildiriblər. Sonda isə bir idman xəbərimiz var. Belə ki, AFFA-nın təşkil etdiyi U10, U11, U12, U13 və U14 liqasında 2016-2017-ci il mövsümünün oyunlarına start veriləcək. Qeyd olunan turnirlərin birinci turunun görüşləri bu həftə keçiriləcək. Birincilikdə Yevlağı 3, U12, U13 və U14 komandaları təmsil edəcək. Qarşıdakı oyunlara səylə hazırlaşan futbolçular həftə ərzində təşkil olunan təlim məşq toplanışlarında iştirak edirlər. Valeh Mirzəliyevin baş məşqçi olduğu komanda oyunları Qəbələ şəhərində keçirəcək. Biz çalışırıq ki, Qəbələ zonasında daha yaxşı iştirak edək və daha yaxşı çıxış edək. Ötən il bizim 12 liqasının komandası dediyiniz kimi daha yaxşı çıxış eləmişdi. Çalışırıq ki, həmin nəticəni bu ilə təkrar edək. Bugünə təqdim edəcəklərimiz bunlardan ibarət idi. Diqqətinizə görə təşəkkür edirik. Vüsalə, buyurun, söz yenidən sizdədir. Minnətdaram, Aran Qarabağ bölgəsində olub bitənləri Elmir Həsənovun sayəsində öyrəndik.